Hamınıza salamlar ve bugün gördüğünüz bu yulaf kurabiyelerdi. Bakın, el vuran kimi dağılır, yumuşaqdır. Ağızda qum kimi dağılan yulaf kurabiyesi yemişsiniz ya yok, ben bilmirəm. Ama ben yememiştim, bu birinci dəfədir. Yani ki, həmişe pişirdiğim yulaf kurabiyelerine oxşamır. Resepti koyacağım videonun altında. Yulafı ise bütöv yulaf aldım, əzilmiş yox. Bütöv yulaf alıp onu kofi çeken maşında üyüttüm. Ona göre artık bilirim ki, o cür eləsən həqiqi qurabiye alabilirim. Bir yumurta götürürüm. Üzerine yağ əlavə edeceğim. Kere yağı olsa yaxşı olar, yoxdursa yarı yarıya götürün. Məndə nehrə yağıdır. Nehrə yağı əlavə elədim. Ölçüsü de 90 qramdır. Bunu buraya əlavə edəndən sonra üzerine bal əlavə edirəm. Məndə şabalıt balıdır. Ona göre rəngi belə tünddür. Meşe şabalıtıdır. Siz şekerle de əvəz eləyə bilərsiniz. Eyni ilə alınır. Çox ləzzetli olur şekerle de. Ama şekerin ölçüsünü onu da videonun altında qeyd edəyərəm. 10 gram əskik götürəcəksiniz. Çünkü bal şekere nisbətən az şirindir. Qarışdırırıq bunu yaxşıca. İndi üzerine üyüttüğüm yulaf ununu əlavə edeceğim. Yulaf ununun üzerine kabartma tozu ve duz əlavə edirəm. Bunu da böyle elimle karıştırdım, boşaldıram ve xəmirimi yoğururam. Sözünüzü hiç elimi bulaştırmadım. Elə spatula ile karıştırdım, xəmirim alındı. Çok tez alındı xəmir. Mənə elə gəldi ki, bu yumuşak olacak. Ve ona göre soyuducuya yerleştirdim. 15 dakikada soyuducuda kalıp bərkidi. Yağı eritməsəydim, elbette ki, bu belə yumuşak olmayacaktı. Ve indi istediğiniz formanı verə bilirsiniz. Soyuducudan çıxartmışam. Artık bərkdi. Görürsünüz, elimde forma verirəm. Axıb getmir. Çok güzel de, deməli, elinizle forma verə bilirsiniz. İstəyirsiniz yumruğu, istəyirsiniz girdə, istəyirsiniz üçgünc, necə istəsəz. Və bir-birindən biraz aralı yerləşdirin ki, bişərkən bir-birinə yapışmasınlar. Üstündən də basırıq. Mən əlimlə bastım. Gördüm ki, belə çox yayılmadılar. Ona görə üstündən başqa bir alətlə də bastım. 15-16 dəqiqəyə bişir. Əvvəlcədən qızdırdığınız sobaya yerləşdirirsiniz. 180 dərəcə mütləq olmalıdır. Ve çok tez de pişir. Dediğim kimi ağzınıza vurursunuz, elinize vurursunuz dağılır. Her çiçeklerimi de size göstermek istedim. Balkonum doludur. Hamısı gül açıp her defa video çekirəm yadımdan çıxır göstermeye. Kısmet bu kurabiye yemiş. Yine de bölüm. Bakın, bakın üstü böyle parlak parlak olur. Elinizi vuran kimi de. Bakın bu cüre güzel. Yumuşa, ətirli, tamamilə başqadır. Bilmirəm, fərqi nədir o yulaf əzməsiylə həqiqi yulafın. Amma bir dəfə eşitmişdim ki, tam yulaf unu. Fikirləşdim, görəsən bu nə olan şeydir. İndi başa düşdüm ki, tam yulaf unu ancaq özünüz hazırlayanda ala bilərsiniz. Sağ olun, sağlıqla qalın, suallarınızı yazın. Gələn videolarda görüşmək üzrə, xudahafiz.